Axşamlar başımızı qaldırıb yuxarıya baxdıqda yerdən sadəcə bir üzünü görə bildiyimiz ay və insanların bu parlaq kürəyə çatmaq üçün qurban verdikləri. İnsanlıq hal-hazırda kosmos yarışının pik nöqtəsindədir. Bəs bundan yarım əsr əvvəl necə idi? Gəlin bir soyuq müharibədən danışaq. İki super güc, Sovet Sosialist Respublikası və Amerika arasında baş verən kosmos yarışından. Bu sadəcə texnologiya müharibəsi deyildi. Eyni vaxtda da siyasi bir teatr idi. İndi iki ölkənin bir-birini keçib içəri bacarmaq üçün nələri qurban verdiyini görəcəksiniz. Hər şey Amerika ilə Sovet hökumətinin soyuq müharibə vaxtı bir-biri ilə rəqabət aparmağı ilə başladı. İkinci Dünya müharibəsi bitmişdi və müharibənin ardınca iki super güc yaranmışdı, Amerika və Sovet hökuməti. Hər sahədə yarışırdılar. Tək məqsəd birinin digərindən daha üstün olmağı idi. Bu iki dövlətin rəqabətə girdiyi sahələrdən biri də kosmos idi. Amma biz biraz daha keçmişə qayıdaq. İkinci Dünya müharibəsi vaxtlarına. İnsanların kosmosa getməyinə səbəbkar olan ən dəyərli adlardan biri Alman mühəndis Werner von Braun, Hitlerin elm adamlarından biri idi. İkinci Dünya müharibəsində Hitler üçün raketlər ixtira edirdi. Bütün müasir raketlərin başlanğıcı olan B-2 raketini yaratdı. Bu raket 1942-ci ilə ilk kosmosa satan raket olmağı üçün səmaya göndərildi. Ancaq 1945-ci ildə müharibə Almaniyanın əleyhinə çevrildi. Bir çox elm adamı kimi Werner von Braun da canını qurtarmağın dərdində idi. Əslində onun ən böyük arzusu insanları ulduzlara çatdırmaq idi. Ağıllı bir seçim edərək Amerikaya sığındı. Aparılan sorğularda Amerikanın kosmosa gedişini başlatmaq istədiyini dedi. Hətta onlara aya çatmağı vəd elədi. Fürsət Amerikanın ayağına gəlmişdi. Bu Amerika üçün böyük bir hədiyyə kimi idi. Çünki Amerika və Sovet hökuməti bu raket texnologiyasını ələ keçirmək üçün bir-biri ilə yarışırdı. Sovet hökuməti də B-2 raket zavodunu ələ keçirmişdi. İki ölkənin də əlində raket nümunələri var idi. Ancaq bəxti gətirən Amerika raketi yaradan adamı, bütün planları və dizaynları ələ keçirmişdi. Brown 1955-ci ildə Amerika vətəndaşlığını aldı və işlərini sürətləndirdi. Amerika hökuməti kosmosa özünün süni peykini buraxmağı planlaşdırırdı. Sovet hökumətinə bir növ, mən artıq kosmosun da sahibiyim, səndən güclü olduğumu qəbul edə deyirdi. Amerika bu məsələdə rusları o qədər zəif görürdü ki, qarşısında bir rəqibin belə olmadığını düşünürdü. Çünki raketi yaradan adam onların əlində idi. Sovet hökumətinin məğlub olacağına əmin idilər. Buna görə də işləri yavaş şəkildə inkişaf elətdirirdilər. Ancaq işlər Amerikanın fikirləşdiyi kimi olmayacaqdı. Sovet hökumətində çox ağıllı bir adam var idi. Bu ağıllı adamın adını ölənə qədər təhlükəsizlik səbəbi ilə heç kimi açıqlamadılar. Mən bəri başdan açıqlayım. Sergey Pavlovich Korolyov. Korolyov B-2-nin istiqamətləndirmə sistemini və onun mühərrikinin mühəndisliyini dərhal başa düşdü. Yeni bir raket yaratmaq üçün gecə-gündüz işləməyə başladı. 21 avqust 1957-ci ildə dünyanın ilk qitələr arası ballistik raketi olan R-7-ni işə saldı. O artıq Sovet Kosmos proqramının bir nömrəli rəhbəri idi. 4 oktyabr 1957-ci il. R-7-nin uğuru yeni bir dövrün başlanğıcı oldu. Sovet hökuməti 2 aydan az bir müddətdə ilk süni peyk olan Sputnik'i R-7 ilə kosmosa göndərdi. Bu dövrün ən böyük elmi uğurlarından biri idi. Amerika xalqı şok içində idi. Dünyada texnologiya cəhətdən ən inkişaf etmiş cəmiyyət onlar idi. Sovet hökuməti bunu onlardan əvvəl necə bacara bilərdi? Böyük bir abırçılıq idi. Amerika sahib olduğu böyük fürsətə baxmayaraq, Sovetin baş mühəndisi Korolyovun ağlı ilə bacara bilmirdi. Artıq külək onlardan yana əsirdi. Yeni uğurlar haqqında düşünürdülər. Aradan bir ay keçdi. Bu səfər Sovet hökuməti kosmosa ilk canlını göndərməyi düşünürdü. Sputnik 2-də kosmosa Laika adlı təlimli iti göndərdilər. Bu Laika üçün geri dönə bilməyəcəyi bir yol olsa da, Sovet hökuməti kosmosa ilk canlı göndərmə şərəfinə nail oldu. 31 yanvar 1958-ci il. Arxadan gəlib çatmağa çalışan Amerika, uğursuz təcrübələrindən sonra Explorer 1 adlı peykini kosmosa göndərərək yarışa təzdən qoşuldu. Amerika Sovet hökumətinə məğlub olmaq istəmirdisə, mühəndislik, texnologiya və müdafiə xərclərini artırmalı idi. Amerika prezidenti David Eisenhower eyni il NASA-nı qurdu. Amerikanın kosmos proqramına artıq NASA cavabdeh idi. Werner von Braun da NASA-nın rəhbəri oldu. Ancaq Sovetin baş mühəndisi Korolyov qarşısına daha böyük hədəf qoymuşdu. Aya Luna adlı yeni bir proqram başlatdı. Rus dilindən tərcümədə Luna ay deməkdir. Sovet hökuməti Luna proqramı ilə aya robot göndərməyi düşünürdü. Göndərilənlərin əsas məqsədi isə ayın orbitinə daxil olub peykin səthindən nümunələr gətirmək idi. Luna 2 ayın səthinə toxunaraq aya çatan ilk insan ixtirası kosmos vasitəsi oldu. Korolyovun uğurları artdıqca hədəfləri daha da böyüyürdü. Ən böyük hədəfi insanları aya, ardınca da Mars kimi planetlərə göndərmək idi. Ancaq insanlı bir vəzifə böyük risk idi. Buna görə də əvvəzə Sovet itləri Belka və Strelka kosmosa göndərildi. Belka və Strelka kosmosa gedib canlı şəkildə qayıda bilən ilk canlılar oldular. Korolyov artıq rahatlamışdı. Bir insan orbitə göndərmək üçün inamı artıq özündə tapmışdı. Dizayn etdiyi Vostok bütün sınaqlardan uğurla keçdi. Hər şey qaydasında idi. Korolyov bu dəfə kosmosa insan göndərirdi.
12 aprel 1961-ci il. Rus kosmonavt Yuri Gagarin inkişaf etdirilmiş R7-nin üstünə çıxıb Vostok gəmisi ilə orbitə göndərildi. Yuri Gagarin kosmosa çıxan və dünyanın orbitində fırlanan ilk insan oldu. Dünyaya qayıtdıqdan sonra Yuri Gagarin beynəlxalq bir qəhrəman elan edildi. Sovet hökuməti böyük bir qələbə qazanmışdı. Ancaq bu hekayənin əsl qəhrəmanı Korolyov təhlükəsizlik səbəbiylə adı açıqlanmadığı üçün tədbirlərə arxa sıradan baxmağa məcbur olurdu. Sovet mühəndisliyinin Amerikadan daha çox inkişaf elədiyi açıq-aşkar sübut olunmuşdu. 1960-cı ilin noyabr ayında Kennedy kosmik tədqiqatlar və raketdən müdafiə sahələrində Sovet hökumətinin keçəcəyini vəd edən bir kampaniya keçirib prezident oldu. Ancaq hakimiyyəti vaxtı Sovetlər artıq ilk insanı kosmosa göndərmişdi. Bu vəziyyət prezident Kennedy'nin heç xoşuna gəlmirdi. Amerika Sovet hökumətindən geridə qalırdı. Kennedy üçün bu biabırçılıq idi. Nəsə edib Sovet hökumətini məğlub etməli idi. Kennedy qarşı hücuma keçib böyük bir vəd verdi. Now it is time to take longer strides. I believe that this nation should commit itself to achieving the goal before this decade is out of landing a man on the moon and returning him safely to the earth. Kennedy'nin bu qərarı hamıya açıqlamağı ilə artıq NASA'nın aya getməyə məcbur ola gəlmişdi. Yaxşı, bəs siz də həqiqətən Amerika kosmosa insan göndəribmi? Davam edək. Amerika ayı maraqlanmaq və insanları ora göndərmək üçün yaratdığı proqramın adını Apollo qoydu. Adın mənşəyi Yunan tanrısı Apollondan gəlirdi. Apollon hədəfində heç vaxt yanılmayan bir oxatan idi. Əlavə olaraq da gələcəyi bilən bir görücü idi. İndi Amerika Rusiyanı keçməli idi. Sovet hökumətindən əvvəl aya gedib ilk addımı atmalı idi. Amerika 2 dəfə meymun göndərdikdən sonra bir insanı kosmosa göndərməyi bacardı. Ancaq bu daha əvvəlcə Sovet hökumətinin etdiyi bir şey idi. Amerika həmişə 1-2 addım arxadan gəlirdi. Buna görə də daha yaxşı planlar qurmalı idilər. Məqsəd Sovet hökumətindən əvvəl aya çıxmaq idi. Amerika işləməyə davam etdiyi vaxtlarda Sovet hökuməti 1963-cü ildə ilk qadın kosmonavtı kosmosa göndərdi. Valentina Tereshkova. Tereshkova 3 günə yaxın bir vaxtda dünya orbitində 48 dəfə fırlandı. Bu uçuşu ilə o günə qədərki bütün Amerika astronautlarının cəmindən daha çox kosmosda qalmışdı. 36 saat. Sovet hökuməti cinsi bərabərlik mövzusunda da Amerikaya dərs verirdi. Korolyov tək nəfərlik Vostok kosmik gəmisinin yeni bir versiyası olan Vaskot 1-i yaratdı. Bu vasitə 3 nəfərli idi. Bu vaxtlarda Amerika isə 2 nəfərlik vasitələr təkmilləşdirirdi. Sovet hökuməti liderliyini itirmək istəmirdi. 12 oktyabr 1964-cü ildə Vaskot 1 kosmik gəmisi ilə 3 nəfərlik komanda kosmosa göndərildi. Sovet hökuməti yenə bir ilki yaratmışdı. Vaskot 2 ilə kosmonavt Aleksey Leyanov 12 dəqiqə kosmosda ilk yerişi həyata keçirdi. Korolyovaya insanlı səyahətlər üçün Soyuz, yəni birlik adı verilən kosmik gəmini təkmilləşdirdi. Soyuz Vaskot kosmik gəmisinin daha uğurlu versiyası idi. Qısa bir məlumat daha, Soyuz indiki vaxtlarda belə insanları kosmosa aparmaqda uğurlarına davam edir. Hətta NASA'nın beynəlxalq kosmik stansiyasındakı astronautlar hələ də Soyuzla göndərilir. Korolyov artıq hazır idi. Soyuzun sınaqları bitdikdən sonra aya insan göndərəcəkdi. Artıq sona doğru çatırdıq. Bütün dünya aya ilk insanı kim göndərəcək deyə düşünürdü. Amerika, yoxsa Sovet hökuməti? Sovet yetərsiz maliyyə və axsamalara baxmayaraq bu qədər ilki bacarmışdı. Bundan əlavə Korolyov kimi bir dahiyə sahib idilər. İlk nəticələr uğuru Rusiya qazanacaqmış kimi göstərirdi. Ancaq qismət deyilən bir şey var. Talihi Korolyovu arzularına çatmağa qoymadı. 1966-cı il. Sovet kosmos planının rəhbəri Korolyov ürəyindəki narahatçılıqlara görə Soyuzun sınaq uçuşlarını həyata keçirməmiş qəfil öldü. Sovet hökuməti baş mühəndisini itirmişdi. Bəs Sovet hökuməti Korolyovsuz da ay hədəfini həyata keçirə bilərdimi? Sovet hökuməti ay mövzusunda yenə Amerikaya qalib gələcəyini düşünürdü. Onsuz da Amerikanın ayla bağlı ilk sınağı uğursuz olmuşdu. 27 yanvar 1967-ci ildə Apollo 1 hələ uçuşa keçməmiş, sınaqdaykən kapsulada yanğın baş verdi. 3 kosmonavt, Gaskrin, Edward White və Roger Chaffee həyatını itirdi. NASA ağır zərbə almışdı. Bir daha əmin olmamış heç bir insanla ay vəzifəsini etməmək qərarına gəldilər. Sovet hökuməti Amerikadan əvvəl aya çıxacağına artıq əmin idi. Onsuz da Korolyovun ölməmişdən əvvəl əlində hazır aya iniş planı var idi. Korolyovun ölümündən 17 gün sonra, onun qurduğu plandakı kimi, insansız Luna 9 kosmik gəmisi uğurla göndərildi. Məqsəd ayın səthinə ilk yumuşaq enişi həyata keçirmək idi. Göndərmək onsuz da çətin idi, ancaq eniş tamamilə çətindir. Bu vaxta qədər Sovet hökuməti və Amerika ayın səthinə qəsdən çarparaq eniş edə bilmişdi. Bəzi mütəxəssislər aya eniş edən kosmik gəminin bir toz yığınına batacağını və yenidən səthə çıxmaqda çətinlik yaşayacağını düşünürdü. Sovet hökumətinin Luna 9 kosmik gəmisi tarixdə ilk dəfə ayın səthinə yumuşaq eniş etdi
və ayın görüntülərini çəkən ilk kosmik gəmi oldu. Amerika isə yenə geridə qalırdı. Sovet hökumətindən 4 ay sonra, 2 iyun 1966-cı ildə NASA-nın Survivor 1 gəmisi aya yumuşaq iniş etdi. Sovet hökuməti Amerikaya qarşı qazandığı bu üstünlüyünü itirmək istəmirdi. Ancaq Korolyov olmadığı üçün artıq işlər o qədər də rahat getmirdi. Soyuz kosmik gəmisi ilə ard-arda uğursuz sınaq uçuşları keçirdilər. Soyuz uçmaq üçün etibarlı hala gətirilməmiş, insanlı bir uçuş planladılar. Ruslar səbirsiz idi. Çünki Amerika kosmos planını xeyli inkişaf elətdirmişdi. Ancaq bu səbirsizliyin əvəzi onlardan pis çıxdı. 23 aprel 1967-ci il. Layihə mühəndisləri tərəfindən deyilən 200 xətaya baxmayaraq, kosmonavt Vladimir Komarovun içində olduğu Soyuz 1 səmaya göndərildi. Yerin orbitinə çatan kimi nasazlıqlar başladı. Soyuz 1-in əvvəlcə günəş panellərindən biri açılmadı. Daha da pisi Soyuzun yerini təmin edən qəbul edicilərdə problem olduğu göründü. Yanacağı bitən, paraşütləri sıradan çıxan və qəbul edicilər işləməyən Soyuz 1 saatda 640 km sürətlə düşməyə başladı. Kosmonavt Vladimir Komarov bir kosmik vəzifədə iştirak edərkən həyatını itirən ilk insan oldu. Bu çox böyük bir uğursuzluq idi. Rusiyanın çöktüyü vaxtda Amerika Apollo 8 ilə ayın orbitində ilk insanlı uçuşunu həyata keçirdi. Ayın çevrəsində 10 dəfə fırlandıqdan sonra dünyaya geri qayıtdılar. İndi şov göstərmək növbəsi onlarda idi. Amerikanın artıq bundan sonraki məqsədi aya eniş etmək idi. 13 iyul 1969-cu il. Amerika 3 gün sonra ayın səthinə insanlı uçuş üçün Apollo 11-i göndərirdi. Sovet hökuməti həyəcan keçirirdi. Tezliklə nə isə etməli idilər. Gizli vəzifə başlatdılar. Luna 15. Düzdür, Amerikaya aya insan yollamaq mövzusunda qalib gələ bilməyəcəyik. Ancaq insansız kosmik gəmi ilə aydan nümunə götürüb Amerikadan əvvəl dünyaya gətirə bilərik dedilər. Bu məğlubiyyəti unutmaq üçün özlərinə verdikləri təsəllilər idi. Sovet hökumətinin Luna 15 adlı robotik kosmik gəmisi Apollo 11-dən 3 gün əvvəl kosmosa göndərildi. Amerikanın bundan xəbəri yox idi. Luna 15-in həqiqi vəzifəsindən, aya enmək hədəfindən heç kimə heç nə deyilməmişdi. Sovetin hesablamalarına görə Luna 15 3 gün sonra kosmosa göndərilsə də Apollo 11-dən təxmini 2 saat qabaq aya enəcək. Aradan 3 gün keçdi. 16 iyul 1969-cu il. Apollo kosmik gəmisinin içində Neil Armstrong, Buzz Aldrin, Michael Collins var idi. İndi ay hədəfinə çatmağın vaxtı gəlmişdi. Bu Saturn 5 raketidir. Ən üst tərəfdə isə Apollo ay aparatı var. Aya gedilən yolda bu gördüyünüz raket və Apollo kosmik gəmisi bir-birindən ayrılır. Kosmonavtlar 3 gün ərzində bu modulların içində aya yavaş-yavaş yaxınlaşır. Apollo 11 aya yaxınlaşdıqda Sovet hökumətinin kiçik hədiyyəsi ilə qarşılaşır. Luna 15. NASA qorxuya düşmüşdü. Luna 15-in dəqiqliklə hara getdiyini və eyni yönə doğru gedən 3 Amerikalı kosmonavta necə müdaxilə edəcəklərini bilmirdilər. Sovet hökumətinin bu vasitəni Apollo 11-in vəzifəsini axsatmaq üçünmü, yoxsa başqa məqsədlər üçünmü göndərdiyini bilmirdilər. Planları nə idi? Apollo 11 ilə Luna 15-in məsafələri də yaxın idi. Bu yaxınlıqla əlaqədar olaraq iki ölkə arasındakı aqressiya artdı. Ən kiçik səhv Apollo 11 üçün geri dönülməz nəticələrə səbəb ola bilərdi. Tək bir həll var idi. Luna 15-in uçuş detallarını Sovet hökumətinin özündən istəmək. Soyuq müharibə vaxtı. Ay yarışının qızğın getdiyi vaxtda bu riskli olsa da, Amerika şansını yoxlamağa qərar verdi. Apollo 8-in kosmonavtı Frank Borman Sovet hökumətinə zəng elədi. Narahatçılıqlarını danışaraq Luna 15 haqqında məlumat istədi. Sovet hökuməti dərhal telegram göndərdi. Birini Ağı və birini isə Frank Bormana. Luna 15-in vəzifələrini qəti şəkildə vermədilər. Lakin onun trayektoriyasını təsvir edərək Amerika kosmonavtları üçün heç bir təhlükə olmayacağına qarant verdilər. Amerikada heç kim Luna 15-in nə etdiyini bilmirdi. Yenə də bir çarpışma olmayacağına əmin olduqları üçün rahatlaşdılar. Əslində Luna 15 Apollo 11-dən 2 gün əvvəl 17 iyulda orbitə çatmışdı. Ancaq gözlənilməyən bir şey oldu. Ayın ərazisindəki çuxurlara görə Sovet hökuməti istədiyi kimi eniş edə bilmədi. Apollo 11-də bu vaxt ərzində ayın orbitinə çatdı. Sovet hökuməti ağır bir qərar almağa məcbur oldu. Hesablamalara görə enişi 18 saat sonraya təxir etməli idilər. Luna 15 ayın orbitində sıxışıb qaldığı vaxtda Apollo 11 aya eniş elədi. Kosmonavtlar Neil Armstrong və Buzz Aldrin ayın səthinə enən ilk insanlar oldular. Neil Armstrong aya ilk ayaq basan ilk insan olaraq tarix enməyinə baxmayaraq Sovet hökuməti hələ də hesablamalar edirdi. Amerikaya ilk bayrağı sancdı. Luna 15 isə nəhayət eniş qərarı aldı. Ancaq eniş vaxtı ayın səthinə çaxıldı və bir daha geri qayıda bilmədi. Apollo 11 vəzifəsini uğurla tamamlayıb, 22 kilo ay nümunəsi toplayıb dünyaya geri qayıtdı. Sovet hökuməti yarışda məğlub oldu və
Əgər Luna 15 uğurlu olsaydı, özlərinə təsəlli tapa bilərdilər. Hətta məğlubiyyəti qəbul etməyib bunu bir propagandaya çevirəsiydilər. Düzdür, Amerika aya insan yolladı. Amma biz insansız gəmimizlə aydan yerə ilk nümunəni gətirdik. Əlavə olaraq çox yüksək xərclərlə yaranan Apollo 11-dən daha çox məsafə qət etdik. Daha çox şəkil çəkdik. Daha çox təcrübə keçirdik deməyi planlaşdırırdılar. Aya bayraq sancan Apollo 11-i bahalı və axmaqca göstərməyə çalışırdılar. Ancaq Luna 15-in çaxılmağı ilə bütün planlar məhv oldu. Beləcə bu soyuq müharibə insanların aya çıxmağı ilə sona çatdı. Hər nə olsa da, o dövrdəki texnologiya ilə Amerika və Sovet hökumətinin bunları bacarmağı həqiqətən böyük bir iş idi. Amerika 1972-ci ilə qədər ayın səthinə 5 Amerika bayrağı daha sancdı. 1972-ci ildə Apollo 17 ilə sonuncu dəfə aya gedildi. Bu tarixdən sonra insanlar bir daha aya getmədi. Çünki artıq getməyin bir mənası yox idi. Yaşayış üçün heç bir mənbə yox idi. Bu fikir tam yarım əsr davam elədi. Ta ki, ayda su tapılana qədər. Ayın günəş görən üzündə su molekulları kəşf olundu. Su demək həyat demək idi. Amerika yenə aya maraq salmağa başladı. İndi NASA Artemis proqramı çərçivəsində 2024-cü ildə aya iki kosmonavt göndərməyə fikirləşir. Yunan mifologiyasındakı Artemis ay və işıq tanrısı idi. Artemis Apollonun əkiz bacısı idi. Amerika Artemis proqramı ilə aya 2024-də qadın kosmonavt göndərməyə fikirləşir. Bu vəzifəni həyata keçirmək üçün 28 milyard büdcəyə ehtiyacları var. İnsanlar yarım əsr sonra aya geri dönüş edir. NASA daha əvvəl ayaq basılmayan tərəflərə ayaq basacaq. Daha sonraki hədəf isə ayda davamlı olacaq koloniyalar qurmaqdır. Avropa Kosmos Agentliyi ayda təmir olunacaq evlərin görüntülərini paylaşdı. Evlərin tikintisinə 10 ilə başlayacaqlarını dedilər. Dünya hal-hazırda ki, super gücün yarışdığı dövrdən daha qatışıqdır. Keçmişdə dövlətlər yarışırdısa, indi özəl şirkətlər yarışmağa başlayıb. Elon Musk'ın SpaceX-i və Jeff Bezos'ın Blue Moon kimi şirkətləri kosmosdakı xidmətlərini göstərmək üçün yarışırlar. Ay turizmini başlatmağa çalışırlar. Qısası başımızın üstündəki ayda vəziyyətlər belədir. Bəs siz bu məsələ ilə bağlı nə düşünürsünüz? Rəylərdə bizlə bölüşməyi unutmayın. Videosuna çatdı dostlar. Belə videoların davamı üçün videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.